izləyicilər, hal-hazırda biz Sabirabə rayonundan gəlmiş Zamir Əzov. Əzovun şikayətini dinləyirik. Kanalımıza müraciət edib. İndi Zamir Əzov özü danışdığına görə ki, şikayəti kimlərdəndir, haradandır? Buyurun, Zamir Bey. Şikayətim Həsən müəllimdəndir. Sabirabə rayon xəstəxanasının təzə yeni direktorundandır. Həsən Səfərləmsiz Hüseynovdu familiyası. Özünüz harada yaşıyorsunuz? Özümüz Sabirabad rayonunda yaşıyoruz. Deməli, ayın 3 gün bundan qaba Həsən müəllim otağına gedmişdim ki, Zahir Əliyev gələcək, tibbi soğuktan yiyəsi gələcək. Mən onun qəbuluna yazılmalıydım. Deməli, getdim mən onun qəbuluna. Deməli, onun qəbuluna girəndə gördüm bir dənə oğlan oturub ki, mən dedim ki, mən şeyin qəbuluna yazılmaq istəyirəm, Zahir Əliyevin qəbuluna yazılmaq istəyirəm. Ayın 29-da vətəndaşların qəbuludur. Zahir Əliyev gələcək, tibbi soğuktan sədridə. Orada bir hüquqşünas oturmuşdu, adı Kamran idi. Kamran mənə dedi ki, yaxınlaşdı ki, sən çıx bayraq. Dedim, niyə çıxıram bayraq? Mən təzə direktordur, təzə direktorla tanış olmağa gəlmişəm ki, mən qəbula yazılmaq istəyirəm. Məni çıxartdı bayraq, belə mənə qəbul da eləmədilər. Deməli, təzə direktorun otağında bir qapı var. Girirsə? Sabirabad xəstəxanasının direktorundan söhbət. Bəli, bəli. Təzə yeni təyin olub, Ağzabətdən gəlib. Deməli, bunun o qədər sosial şəbəkələrində saxta işləri var ki, Ağzəbədini yiyib xəstəxananı dağıdıb. Yəni, Kanal 21-də də göstərəm bunun saxtakarlığın. Yəni, bu, o qədər cinayət işi var ki, bunun orada, o qədər faktlar varsa. Bir dənə, yəni, girib, kifayət edir ki, sosial şəbəkələrdə girib baxsınlar, götürsünlər ki, bu Hüseyin nə, Həsən nə oyunlar durğuzub Ağzəbəddə. Həmən oyunlarda indi qəlb Sabirabadda keçmək istəyir. Çox xahiş edirəm. Şikayətinizi deyin, kimlərdəndir, nədir, buyurun. Şikayətim mənim bu Kamran adlı oğlandır. Kanan adlı oğlandır. Bu hüquqşünasdır. Güya. Diplomun kopyası əlimdədir. Bu saxta, bu saxtadır bu diplomu. Nə bilirsiniz saxtadır? Əlimdə detallar var. Yəni saxtalığını bilirəm. İndi bunu təbibə təqdim edirəm. Təbibə verəcəm bunu. Bu saxtadır. Mənə aldığım məlumata görə bunun diplomu saxtadır. Bu özü də xanım. Deməli həkim vəzifəsində çalışır, həkim vəzifəsində, KT ilə məşğuldur, aparatla. Harada? Sabirabadda, xəstəxanada. 50 manat almamış vətəndaşdan, vətəndaşı qəbul eləmir. Şəhid ailəsini, qazini, hamını incidir bu adam. Bu adam adamdan mənə zəng gətirməmiş ki, mənim aparım diplomun kopyasını xahiş edirəm, işıqlandırma. Mən də bunu işıqlandırıram ki, belə bir saxta adam var. Saxta adam var. Bunun sponsorluq eləyən Həsəndir, təzə gələn Həsən. Həsənin də adamı var, Salman var, Ağzəbəddədir. O Salman da Kanal 21-də var. Nə qədər imişdə, Kaptabangıda işləyib, nə qədər pıllar yiyiblər Ağzəbəddə, nə qədər həkimlər, dəva dərmanlar yiyiblər. 3000 manata mühafizəni götürürsə, 4000 manata xadimətini götürür, 5000 manata da tibb bacısını götürürsə. Bu, çox xahiş edirəm, öz şikayətinizi deyin. Öz şikayətim ondan bağlıdır ki, niyə görədir? Səbəbi nədir? Səbəbi odur ki, sizin xəstəniz varmı? Özüm xəstəyəm, ikinci qrup əlləm. Yəni göstərə də bilərəm. Bir dəqiqə zəhmət olmasa göstərə də bilərəm. Özüm ikinci qrup əlləm. Bəli, alıram, pensiya alıram. Baba, mən şikayətim odur ki, Zahir Əliyevin qəbuluna bağlı getmişdim. Zahir Əliyevin qəbulu. Orada mənə təzyiqlər göstərdilər ki, çıx bari, nə bilim, nədir, nətərdir. O şimdi bax belə oyunlar durğuzurlar orada. İndi artıq bir nəfər var, Loğman müəllim, yaxınlaşın zəhmət olmasa. Bu da bir dənə bunların müsabirələri düz. Sizin şikayətiniz Sabirabad rayonu xəstəxanasının baş həkimindən. Bəli, bəli. Yeni gəlmiş. Baş həkimindən, yeni gəlmiş baş həkimindən. Baş həkim. Daha doğrusu direktor və publik şəxs işləyir. Əli Köşün. Canlı yayım gedir, çox xahiş edirəm. Öz şikayətinizi deyin. Şikayətinizi nədəndir? Biz sizi dinləyirik. Loğman Ərəsunoğlu Əliyev, Sabirabad şəhəri Qurban Namazı Elifçəsi Dalan 2, ev nömrə 12-də yaşayıram. Uzun müddət rayon qəsində işləmişəm. O Sütsül Mediada bir qərinə stajım vardır. İnter xəbərin hazırda baş redaktoriyam. Onun yəni mən təsirimçəm. Bu öndə öz adımadır. Mənə olan məlumat görə, bizlərə sızan məlumata görə bu adam orada rüşvət olan əşə olub, Həsən Hüseynov. Ağzəbədə rayon mərkəzi xəstəxanasında direktor və publik şəxs işləyib. Texniki işçiləri 3400 manata götürmüş. Yəni Ağzəbədə rayonunda mənim əsgəri yoldaşlarım da var. Mən Sevastopolda əsgəri eləmişəm Sovet dövründə. Bu adam rüşvət xordursa,
karıpsanırsa bunu bizim səhəmizə nəyə göndəriblər xanım? Vüqar qurban. Şahitim ondandır ki, gələn kimi orada axılatları hədələyib, rüşvət tələb edib. Mən orada şagird yolaşımda var, xanımdır, adını çəkmək istəmirəm, onu da incidərlər. Axı olmaz belə şeyler. Rüşvətçi korrupsiyonu bizim sayesinde təhqir hesab olunur. Negativ hesab olunur. Mən özüm ictimaiyyətçiyəm, ziyalıyam. Bir ziyalı kimi qəti ehtiyacımı bildirirəm. Qoy bunu, hətta Əhliman Əmrəxsanova profesorumuza da iradımı bildirirəm. Çünki o bizim 65 sayılı Kürdəmir Saatı Sabrala dərsinin əvvəli deputatdır. Səhər komitəsinin sədridir. Qoy o da öz münasibətini buna bildirsin. Niyə axı Sabrala səhəsi təhqir olunmalıdır? Bu negativ insanı bizə göndəriblər. Bax, bunu bilmək istəyirəm. Buyurun, xarş edirəm. Əgər yalan deyirəmsə, araşdıra bilərsiniz. Demək, bizdən araşdırmaq sizdən. Həkimin adı soyadı nədir? Həsən Hüseynov. Buyurun. Dəyərli izləyicilər, hər iki vətəndaş Sabirabad rayonunun baş həkimi Həsən Hüseynovdan şikayət edirlər. Qarşı tərəfi dinləməyə hazırıq. Biz hər zaman qarşı tərəfdə dinləyirik. Çox xahiş edirəm.